Autizmli uşaqlara dəstək İctimai Birliyinin təşkilatçılığı, Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Naxçıvan Muxtar Respublikası Səhiyyə Nazirliyi, Naxçıvan Muxtar Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin tərəfdaşlığı və Regional İnkişaf İctimai Birliyinin dəstəyi ilə keçirilən tədbirin açılışında Autizmli uşaqlara dəstək İctimai Birliyinin sədri Ayaz Seyidli həyata keçirilən layihələr, autizmli uşaqların sosial inteqrasiyası və cəmiyyətin bu mövzuda maarifləndirilməsi istiqamətində görülən işlər barədə hesabat təqdim edib. Naxçıvan Muxtar Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Ramilə Seyidova, Naxçıvan Muxtar Respublikası Səhiyyə Nazirliyinin aparat rəhbəri Xavər Babayeva, Naxçıvan Dövlət Universitetinin prorektoru Bəhruz Məmmədov, Azərbaycan Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin nümayəndəsi Həsən Əliyev, Türk Dünyası Media, Reklam və Marketinq Birliyinin qurucusu Xəyalə Mütəllimova və Regional İnkişaf İctimai Birliyinin nümayəndəsi Günay Ağayeva autizm spektr pozuntusundan əziyyət çəkən uşaqların erkən diaqnostikası, reabilitasiyası, təhsilə və cəmiyyəti inteqrasiyasının vacibliyini vurğulayıb, dövlətimizin bu sahədə həyata keçirdiyi sosial proqramlar, inklüziv təhsil və səhiyyə yönümlü islahatlar barədə ətraflı məlumat verib, bu tədbirin həm ictimai maarifləndirmə baxımından, həm də aidiyyatı qurumlar arasında əməkdaşlığın gücləndirilməsi nöqteyi nəzərindən xüsusi əhəmiyyət daşıdığını qeyd ediblər. Çıxışlardan sonra video çarx nümayiş olunub. Konfrans daha sonra autizm üzrə gələcək yanaşmalar, multidisiplinar dəstək, elmi yanaşmalar və milli strategiyalar və autizmin elmi əsasları, hüquqlar və ticarətləşmənin qarşısının alınması mövzularında panel sessiyalarla işini davam etdirib. Tədbirin sonunda konfrans iştirakçılarına təşəkkürnamələr təqdim edilib. Konfransımızda əsasən mövzu və müzakirə məsələlərimiz bizim bir illiyimiz 14 layihə həyata keçirilən bir il içərisində və 106 autizmli uşağa göstərdiyimiz dəstəklə bağlı idi və bundan sonra elmi yanaşma və etik prinsiplər əsasında biz hansı işləri görə bilərik və ya bizim yeni artıq bir layihəmiz var 2026-da nəzərdə tutulan Mavi Puzzle Cafe adlı bir inklüziv kafenin açılması ilə bağlı artıq nəzərdə tutulur. Bu layihəmiz ki, bu layihəmiz də qismət olsa 2026-cı ildə həyata keçiriləcəkdir. Bu konferansın yapılması bence gerekli, sık yapılması gerekiyor hatta. Toplumun bu konuda bilinçlenmesi, ailelerin bilinçlenmesi çok önemli. Bu konferansın bu şekilde yapılması da çok güzel oldu. Katılımcılar olsun, bizler olsun çok memnun kaldık. Yapanların herkesin eline sağlık. İnşallah bundan sonra konferansa desteğimiz devam edecek. Bugünkü konferans autizm sahəsində elmi əsaslı yanaşmaların təşviqi, qabaqcıl yerli və beynəlxalq təcrübənin paylaşılması, autizmli şəxslərin hüquqlarının qorunması və onların inklüziv cəmiyyətə inteqrasiyasının daha da gücləndirilməsi baxımından mühüm əhəmiyyət kəsb edir. Evet, bu tür aktiviteler çok önemli. Çünkü insanları bilinçlendirme sağlıyor. Otizmin ne kadar önemli olduğunu ve toplumda bu konuda bildiğim kadarıyla biraz ilgi az. Ama dediğim gibi bu tip aktiviteler ve halkları, insanları daha aktif hale getiriyor. Tərlan İbrahimova, İlkin Eylazov, Arzu Sadiqov, NTV Xəbər.